Pekin şəhərindəsiz və Bəli, bəli. Pekin şəhərinə gəlib bir oteldə qalmaq məcburiyyətində qalmışsınız. Bu barədə biraz danışın, necə oldu? Dediğim kimi ayın 19-u geldim. Yani özüm başka otelde kalmıştım. Ayın 19'dan 25'ten ya da bir oteldeydim. Ondan ayın 24'ünde China Southern Airlines şirketi, hava şirketi bildirdi ki artık uçuşlar təxirə salınıb, uçuşlar olmayacak. Onun için ben artık planları değiştirmeli oldum. Burada yaşayan bir Çinli dostum bana başka bir otelde 15 günlük öz belə desək, yardımını təklif etdi. 15 günlük otel xərclərinin üzərinə götürdü və başqa bir otelə gəldim. Ayın 25-dən digər oteldə qalıram. Və otelə gəldiyim ilk dəqiqələrdən belə desə artıq otel tərəfindən sorğu-sual olmağa başladım. Yəni hardan gəlmişəm? Təbii ki, xariciyəm və hal-hazırda Çin yeni ilidir. Adil bəy, siz yəni bayaq dediniz ki, otelə gələndə və otelin ilk günündən sizlə otel işçiləri danışmağa başladı. Bu nə ilə əlaqəlidir? Təkcə xarici olmağınızla yoxsa başqa səbəbi də var idi? Biləndə ki, mən Wuhan şəhərindənəm, yəni virusun yayıldığı, epidemiyanın yayıldığı mərkəz şəhərdən və otelin rəhbərliyi məni öz WeChat qruplarına əlavə etdi. WeChat burada sosial proqramdır, social və bundan əlavə digər qonaqlar da o WeChat qrupundadır. Mütəmadi olaraq gündə 3 dəfə səhər, günorta, axşam olmaqla temperaturumuz haqqında məlumatı bildiririk və dünən axşam saat 9-9-a qalmış səhvətmirəmsə 7 polis əməkdaşı gəldi, 5 polis zabiti, 2 nəfər onun köməkçisi və mənə bildirdilər ki, mən oteli tərk etməliyəm, çünki mən Wuhan şəhərindən gəlmişəm, problem ola bilər, yəni ona görə səfirliyə getməyimi bildirdilər. Mən səfirliyə əlaqə saxladım, səfirliyə onlara danışdı ki, bəs yəni səfirliyə onlar məni qarşılaya bilməzlər, yəni orada qalma yeri yoxdur, mən oteldə qalmalıyam. Və polislər belə qərara gəldilər ki, mən oteldə qalam, hətta qeydiyyat şöbəsinə bildirdilər ki, mənim çölə çıxmamı demək olar dayandırsınlar. Mən otaqda qalmalıyam, otaqdan çölə çıxmamalıyam. Yəni bu müddət bitənə qədər mən hal-hazırda oteldə 13 günüm qalıb. 13 gündən sonra oteli çıxmalıyam. Yəni 13 gün müddətində mən oteldən çölə çıxmağa icazə yoxdur. Belə çıxır ki, siz indi 2 gündür həmin bu oteldə karantin şəraitində ancaq öz otağınızda qalmışsınız. 2 gündür bəli. Yəni dünən artıq onu dedilər. Səhər yəni bildirmişlər ki, mən yəni yeməklə təmin edəcəklər, amma bir şey olmadı və mən günorta saat 4-də hardasa özüm yazdım ki, bəs yəni çölə çıxmaq icazə varmı? Dedilər, hə, çıxa bilərsən. Təbii çölə çıxandan sonra bir şeylər tapdım. Və geri qaydanda qeydiyyat yenidən başladı, sorğu-sual etmək ki, bəs gəl çıxmışdan, xəbər verməmsən falan və yenə qayıtmalı oldu öz otaqda. Bundan 3 ədəd verilib mənə, termometr verilib, burada otel tərəfindən termometr verilib ölçmək üçün. 3 ədəd bu maskadan verilib, N95 maskadır. Əsasən hal-hazırda istifadə edirlər, bizim bildiyimiz adi tibbi maskalardan çox bundan istifadə edirlər. Hətta bəzi insanlar altdan, yəni tibbi maska və bizim bildiyimiz tibbi maska və bundan istifadə edirlər artıq qorunmadan ötürü, çox qorunmaq üçün. Bu da N95 maskadır, yəni bundan istifadə edirlər. Hətta bu maskada 3 gün və 4 gün müddətində ondan sonra bildiriş veriblər ki, bu maskaları kəsib, ümumiyyətlə, tamam cürüb bunu atmaq lazımdır. Yəni, adi atmaq olmaq, çünki bəzi insanlar bunları götürürlər və yenidən istifadə üçün insanları satırlar. Çölə çıxanda da qəti tapşırılır ki, bunlardan istifadə edin, bunlardan istifadə etmədən çölə çıxmayın. Hətta burada otel əməkdaşları qapını döyəndə sərt şəkildə belə desək, məcbur edirlər ki, maskanı tax, ondan sonra bizdən danış və yaxud da bir səni ölçək temperaturu falan. Sadəcə olaraq bir şey qeyd etmək istəyirəm ki, bəli, epidemiya var, virus var, yəni həqiqətdir. Bəzən bizim xəbər saytlarına baxıram, portallar bəzən bəzi şeylər şişirdirlər və hətta görməzdən gəlirlər. Bəli, epidemiya var və hətta Çin tərəfi də bunu təsdiqləyir və bizdən
universitetdən də bildirmişlər ki, burada heç gizlədən heç bir şey yoxdur. Xahiş edirik, yəni imkanı olanlar qayıtsın öz ölkəsinə, imkanı olmayanlar özlərini, öz çarəsinə baxsın. Yəni universitetdə olan tələbələr bəzi şeylərlə təmin edilirlər, amma universitetdən kənarda olanları biz yəni şəxsən mən əlaqə saxlayıram bizim universitetin əməkdaşları, yəni öz müəllimlərimizlə sağlam haqqında öz məlumatımı bildirirəm. Yəni vəziyyət həqiqətən ciddidir. Yəni ki, burada yəni təəssüf olsun ki, bəzi Azərbaycanın tələbələr çölə çıxmır. Yəni çölə çıxa bilmirlər və evakuasiya deyirlər. Yəni şayələr gəzir, məsələn, Amerika səfirliyi, Fransa səfirliyi evakuasiya edəcək, amma Amerikalı tələbə yoldaşlarla əlaqə saxladım. Onların çoxsunun şayə olduğu bildirilir. Düzdür, danışıqlar aparırlar, amma şəhərə giriş-çıxış həqiqətən yəni tam bağlandığına görə heç bir yəni ölkənin iradəsi ilə ora girmək və yaxud da kimisə tartmaq demək olar ki, qeyri-mümkündür. Siz indi Wuhan şəhərində olan neçə Azərbaycanlı tələbə tanıyırsınız? Hal-hazırda orada Wuhan şəhərində səhv etmirəmsə 4-5 Azərbaycan vətəndaşı olmalıdır. Mən bildiyimə görə, yəni orada tələbə var, bir nəfəri tələbədir, yəni belə desə 3 nəfər tələbədir, 2 nəfər uşaq və yoldaş olaraq tələbənin ailəsidir, belə desə. Bir nəfər də eşitdiyimə görə tranzit olaraq Wuhan-dan istifadə edib, sadəcə olaraq təhsil olsun ki, orada qalmada məcbur qalıb. Bayaq da dediniz ki, dekabrın sonundan artıq ilk xəstəlik barədə məlumatlar yayılıb. Həmin ərəfədə Wuhan şəhərində vəziyyət necə idi? Hansı məsləhətlər verilirdi? Yəni, bunu qarşısını almaq üçün siz nə gördünüz, nə edirdilər qarşısını almaq üçün? Bu məsələ, yəni, burada üçüncü Wuhan şəhəri bir neçə hissədən ibarətdir. Onun bir hissəsində deyildiyi kimi Wuhan-ın bazarı var, ət bazarı deyirlər, seafood, yəni balıq məhsulları, dəniz məhsulları bazarı var. Dekabrın əvvəllərində, ümumiyyətlə dekabrın əvvəli heç bir problem yox idi, hər kəs onu öz işində, yəni təhsilində, həyat öz axarında, amma dekabrın ortalarından bildirilməyə başladı, əsas da o civarda, o bazarın olduğu o ərazidə bildirilməyə başladı ki, orada pnömoniya yaranıb, yəni o bazardan xəstəliyi yoluxanlar var, amma böyük bir ajataj yaratmadı, böyük bir panikaya səbəb olmadı. Hətta o civarda yaşayan çox yaxın dostlarım var, onlarda heç bir problem yoxdur, heç ailəsində və hətta öz övladlarında. Sadəcə olaraq dekabrın sonlarına yaxın pneumoniya yoluxmanı yoluxanların sayı artmağa başladı. Yəni bu da xəbərlərdə bildirilmirdi, sadəcə olaraq insanlar yerli əhali bunu bilirdi və danışırdılar. Dekabrın sonları, dekabrın 31-i və yanvar ayında artıq bunun kəskin olduğunu bildirdilər. Dekabrın sonlarına yaxın artıq o bazarı bağlamışlar, bazarı bağladılar. Təmizləmə işləri aparılırdı, dezinfeksiya aparılırdı, ərazidə polis nəzarəti var idi. Yəni, bazar təmiz olaraq bağlamışdı. Yanvar ayında artıq xəstələrin sayı çox olmağa başladı. Bəzi xəbər portalları da yaymağa başladılar. Və yanvarın 19-una qədər, belə desə, mən Wuhan şəhərindən Pekinə gələnə qədər heç bir problem yoxdur. Hətta çox insanlar üz maskalarını, respiratorlardan istifadə etmirdilər. Artıq bura gələndə vəziyyət artıq dəyişməyə başladı. Pekində də o panika yarandı, belə desək. Və ayın 23-də Wuhan şəhəri olmaqla Hubei əyalətinin Wuhan şəhəri paytaxt şəhərdir. Wuhan şəhəri bağlandı və onun ətrafında o şəhərlərdə 2 gün sonra 8 şəhər, ondan sonra demək olar 13 şəhər, bəli, Hubei əyaləti demək olar bütün şəhərlər giriş-çıxış bağlandı, karantina olundu. Sizə bu barədə məlumat verilibmi ki, yəni sizi burdan çıxaracağıq və yaxud özünüz müraciət etmişsinizmi Çindən çıxmaq üçün? Yəni, şəxsən belə desək, səfirliyin, strukturu səfirliyin işi və yaxud da buradakı yəni səfirliyin ümumi iş strukturu hər kəsə məlumdur ki, səfirliyi xarici ölkədə hansı vəzifələr yerinə yetirməlidir, öhdəliklər yerinə yetirməlidir. Hadisə, yəni bu hadisə olanda səfirliyi əməkdaşları əlaqə saxlamışlar, hə, yaxşısınızmı, oradasınızmı falan.
yəni mən Pekində olduğum üçün biraz rahat idilər belə desə, amma digər tələbələrlə də əlaqə saxlanıldığını bilirəm, xəbərim var. Amma şəxsən mənim özümə hər hansı bir köməklə bağlı elə bir şey olmayıb ki, yəni köməkli göstərsinlər və yaxud da buradan ölkədən çıxarsınlar. Siz necə bir kömək gözləyirsiniz? Yəni mən tam səhvi öz adıma heç bir kömək gözləmirəm. Yəni belə desə, mən inanmıram ki, kömək ihtiyacım var. Çünki otelə qədər, yəni çox sağ olsun, mən Çinli dostum bu oteli təşkil etdi, bütün xərcləri üzərinə götürdü. Və indiyə kimi də Çinli dostlarım yəni öz təkliflərini, yəni köməklərini göstərmək hazır olduğunu bildirirlər. Açıq desək, umuram və hətta kömək də göstərmirəm ki, məni çıxarsınlar və hətta ölkəyə qaytarsınlar. Mən dövlət təqadi ilə deyiləm, dövlət xətti ilə gəlmədiyim üçün mənim təyirə xərclərimi Azərbaycan dövləti qarşılamaq və özüm almalıyam, belə desək. Təəssüf olsun ki, özüm də ala bilmirəm, amma kömək də istəyirəm, belə desək. Bu vəziyyət olduğu kimi qalsa, nə etməyi düşünürsünüz? Hələ də otelim qalacaqsınız, yoxsa başqa bir fikriniz var, artıq planınız var? Vəziyyət, yəni bu cür qalsa, artıq burada Pekində otel birinci mərhələ idi. İkinci, üçüncü mərhələ olaraq burada olan dostlarla, xarici dostlar və yaxud da yerli kişinin dostlarla, böyük ihtimal ki, onların evində qonaq olacağım bir müddət, ya onların köməyinə istifadə edirəm. Çünki oteldən kənara çıxa bilməyim özü bir, yəni narahat etmir artım, yəni məni bu şeylərə açığı desək, soyuqqanlı yanaşıram. Çünki əlimdən gələ biləcək sadəcə olaraq özümü qorumağım və yaxud da və dostlarıma yəni bildirməyimdir ki, özlərini qorusunlar.